xəbər göndərdiniz. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Sağ olun. Bu sizin qonşunuz, bu mənim qızım, sənin uzaqlıqların dostu. Qızım mənim başıma taqqıladım. Qızım mənim öz balam. Qızım mənim öz balam. Balama mən bala kimi qiymət verirsiniz. Balama bala kimi qiymət verirsiniz, mən də elə eləyəm. Mən sənin baluam, mən qəbirlərinə də canım qurban. Ancaq sən onun sağlığında da verilən qiyməti gördüm. Niyə mən verməmişəm? Xahiş edirəm telefonunu yığışdırım. Ancaq çox ayıb. Yığışdırmam. Sən haqqın yoxdur. Çox ayıb. Sən məni yığışdırmağa bunu haqqın yoxdur. Sizə çox ayıb olsun, heç gözləməzdim. Ayıb olsun, eybi yoxdur. İndi sən gör kimə ayıb olsun deyirsən, onda bilərsən ayıb olsun. Yəni, heç bir şəhərdə hörmətsizlik eləməmişəm. Gözünün də qabağında görsən ki, 2 gün, 3 gün bundan qabaq biz nəşik görmüşük. O, mən başıma taqqırladmı? Yox, taqqırladmıram. Qıl yığıb eləmişəm, nə? Taqqırladmıram, ancaq hörmətimi deyirəm. O, hər yerdə, ondan da, ilə 20 min xərc qoyublar, onda gəl taqqırlasın başıma. Hər kəsən öz qanacağına, öz gücünü, öz dairəsinə. Dedim də sən. Baxın, təhsil nazirəyim. Məktəbin içində barama saxlayırlar. Şəhərdin qabağında oturublar, təhsil əvəzinə biznes məşğul olurlar. Kimi biznes?